Bir müddət öncə Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən sabiq millət vəkili bəstəkar Hüseyn Abdullayevin anası Zeynəb Abdullayeva Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. Zeynəb xanım oğlunun azadlığa çıxması üçün kömək istəyir. Həbsdə olan sabiq millət vəkili bəstəkar Hüseyn Abdullayevin anası Zeynəb Abdullayeva ölkə başçısına müraciət ünvanlayıb. Zeynəb xanım müraciətində xahiş edir ki, Kürdəxanı təcridxanasında cəza çəkən oğlunun azadlığa çıxmasında ona köməklik etsinlər. Qarşıdan gələn Novruz bayramını tənhalıqda keçirmək istəməyən Zeynəb xanım prezident İlham Əliyev və onun xanımı birinci vitse prezident Mehriban Əliyevadan onun yaşlılığını nəzərə almağı və ona kömək etmələrini xahiş edir. Hörmətli Prezident İlham Əliyev, hörmətli xanım Mehriban xanım, analar anası, mən Abdullayevə Zeynəb Bayraməli qızı, hal-hazırda Kürdəxanada, Sərdistanada saxlanan Hüseyn Abdullayevin anasıyam. Həmən Hüseyn Abdullayev, qurban olun Azərbaycan müqəddəs torpağına, baxıb iki dövlədə var, qoy sevinsin hər bir ana, yazan oğlun anasıyam, Hüseyn Abdullayevin anasıyam. Mənim oğlum Hüseyin hər zaman bu dövlətin yanında, dövlətin yanında olub, dövlətə sadiq olub. Bütün xalq bilir, bunu bütün millət bilir, bütün Azərbaycan bilir. Ona görə mən sizə xahiş edirəm, hörmətli cənab prezident, hörmətli Mehriban xanım, mən sizdən xahiş edirəm. Bu qabaqdan gəl, mən dəfələrlə sizə müraciət elədim. Müraciətim cavabsız qaldığı üçün məcbur oldum mətbuat vasitəsi ilə mən sizə müraciət edeyim. Mən sizdən xahiş edirəm, qabaqdan Novruz bayramı, bayram gəlir. Bu bayram günü ərəfəsində xahiş edirəm. Bəzi məsələlər, qalanlıq məsələlər ucubatından anlaşmazlıq olub, Hüseyin Abdullayevi həbs ediblər. Mən də sizdən xahiş edirəm, dönə-dönə xahiş edirəm, cənab prezident, Mehriban xanım xahiş edirəm, qabaqdan bayram gəlir. Bu bayram günü mənim evimdə bu bayramı qara olmasın. İstəyirəm hər evdə işıq yanır, hər evdə bayram olur, mənim evimdə qaranlıq bayram olmasın. Sizdən xahiş edirəm, bu bayram gününə, mənim ağ biçəyimə, mənim yaşıma baxın, mənim oğluma həsrət qaldığıma, mənim sizə olan məhəbbətimə, mənim sizə olan hörmətimə xatir, ulu öndərimizə olan hörmətimizə xatir, hörmətimə xatir, Hüseyn Abdullayevi bu bayram günündə mənə bağışlayasınız, mənim qapım bağlı qalmasın, mənim qapım işıq yandırsın, siz nə qədər mənə hörmət edib, onu əmr verəcəksə, hər kəs sizin əmrinizi gözləyir. Əmr verib Hüseyin Abdullayevə azad edib olmasını sizdən xahiş edirəm. Mehriban xanım, sizdən xahiş edirəm. Sol dönə-dönə xahiş edirəm. Mənim dualarım sizə soruna qədər yetər. Hüseyin Abdullayevi mənə bağışlayın. Çox xahiş edirəm. Siz onu azad olmasına əmr verməyi sizdən gözləyirəm. Ancaq sizdən gözləyirəm. Cənab prezident Mehriban xanım, sizdən gözləyirəm.